Əziz dostlar, xoş gördük. Xırdalan şəhərində 2 və 9 saylı məktəbə yaxın, köhnə bazara yaxın yeni bir həyət evimiz satışa çıxıb. Bir otaqlıdır, dəyərli dostlar. Bura qonaq otağıdır. Alıb rahatlıqla 300 manata, 250-300 manata kirayə verə bilərsiniz. Əsas qapıdan giriş isə kürsülüdür. Yerləşmə yeri, ərazi olaraq çox əla bir yerdədir. Tam köhnə bazara yaxın bir ərazidə. İmam Sanuzeli. Evin isitmə sistemi kombili, bütün xətlər çəkilib və burada yığılıb. Kürsülüdür. Əla yerdə yerləşir. Bir daha qeyd edirəm. Tam mərkəzdə, köhnə bazara, 2-9 saylı məktəbə, 28-ci məhəllə adlanan ərazidə yerləşir. 32 min manat start qiymət təyin olunub. Real alıcıya cüzi endirim nəzərdə tutulub. Asan Kommunal Xidmət Mərkəzində heç bir rüsum ödəmədən bütün sayğacları adınıza keçirə bilərsiniz. Nömrəmiz profildə qeyd olunub, əziz dostlar. Həmin bu ərazidə iki otaqlı da həyət evimiz var. Yan bayan evlər də, əziz dostlar. Nömrəmiz profildə qeyd olunub, kimə maraqlısa nömrə əlaqə saxlasın. Bu günlük bu qədər.